بسم الله الرحمن الرحيم. قل هو الله أحد، الله الصمد، لم يلد ولم يولد، ولم يكن له كفوا أحد. Bu gecə Aşura gecəsidir. Tasua adı ilə şöhrət tapıb. Yəni Məhərrəm ayının 9-cu günü və artıq Aşuranın gecəsi 9 gecədir ki, biz Həzrət Əba Əbdillaha əzadar oluruq. Və bu məclisdən əlavə bir məclisimiz inşallah qalır. Bugün İslamda həm də əlamətdar bir gündür. Əgər sabah Aşura günüdürsə, bu gecə də Tasua gecəsidir. Əgər sabahkı gün Həzrəti Əba Əbdillah İmam Hüseyn ağanın günü sayılırsa, bu gündə, bu gecədə Həzrəti Əbəlfəzlil Əbbas ağanın gecəsi sayılır. Ona görə də ziyarətin ədəb qaydalarında var ki, bir adam getdi Kərbəlaya, ağanın ziyarətinə əvvəl Əbəlfəzli ziyarət eləsin, sonra getsin Ağa İmam Hüseyn əleyhissalamın ziyarətinə. Bu gecə Həzrəti Əbəlfəz gecəsidir. Bu gecəni istəsək tərif eləyək, bu gecənin barəsində istəsək danışaq, belə bir söz demək olar bu gecə barəsində. Bu gecə vilayətə itaət gecəsidir. İmamətdən itaət etmək gecəsidir. Peyğəmbərimizin canişini, Allahın höccəti İmam Hüseyn əleyhissalama tabi olmaq gecəsidir. Bilirsiniz ki, Peyğəmbərimiz özündən sonra ümmətə canişin və rəhbər təyin elədi, getdi. Özü Peyğəmbərlik elədi. İslamı çatdırdı, İslamı qurdu, İslamı təbliğ elədi, amma onu rəhbərsiz buraxıb getmədi. Özündən sonra ona bir rəhbər təyin elədi. 12 nəfər ad-ba-ad hədislərdə qeyd olunur ki, o insanlar Peyğəmbərimizin canişinləri sayılırlar. Özü də buyurur, Əl-xuləfəu min bə'di ithna əkər, məndən sonra mənim canişinlərim 12 nəfərdilər. Bir-bir adları ilə Həzrət Peyğəmbər sayır və ümmətə tanıtdırır. Bu gecə həmin o Peyğəmbərimizin canişinliyinə, Peyğəmbərimizin yerində təyin etdiyi insana itaət eləyiblər, tabi olublar. Ümumiyyətlə, Peyğəmbərdən sonra Peyğəmbərin yerində Həzrəti Əlinin oturması, 11 imamın canişin olması, onların imamlığı, onların ümmətə rəhbərliyi İslamın təməl prinsiplərindən sayılır. Çöldə qardaşlar birə sakit olsalar, çünki səsləri içəri gəlir. Eybi yox. Pəncərənin ağzını kəsin, amma sakit qalın. Möminlər biraz diqqət eləsinlər, çünki mühüm bir mətləbə mən işarə eləyəcəm. Ona görə də biraz artıq diqqət eləmək və sakit qalmaq tələb olunur. Allah əcir versin, bir salavat zikr eləyək. Allahümə səllə Muhammed və ali Muhammed. Bir hədis var. Hədisdə buyurur ki, İslamın bir neçə təməli var, sütunu var. Onlardan da biri vilayətdir. Vilayət məsələsi. Peyğəmbərdən sonra Əhl-i Beytin ümmətə ağalıq və rəhbərlik məsələsi. Bu elə bir məsələdir ki, qiyamətin günündə Allah əgər bir neçə məsələdən soruşacaqsa, biri də budur.
Qiyamətin günündə Allah bir neçə məsələ haqqında soruşacaq, biri də imamətdən soruşacaq. Yəni, sən kimə tabi oldun, həyatda kimə itaət elədin, kimin ardıcan düşüb getdin, kimin sözü ilə oturub durdun, həyatı kimin göstərişləri ilə yaşadın. Allah bu həyatı hər insana bir dəfə verib. Və o həyatda insan kiməsə baxır, onun sözü ilə oturur, durur, onun göstərişləri ilə həyatını yaşayır. Hər bir insan belədir. Və hər bir insanın da buna ehtiyacı var. Ehtiyacı var ki, insana başının üstündə kimsə olsun, ona bir göstəriş versin, yol göstərsin, insan da onun yol göstərməsinə baxsın və itaət eləsin. Qiyamətin günündə Allahın insandan soruşduğu suallardan da biri budur ki, sən kimi öz və rəhbər elədin? Kimin rəhbərliyi altında həyatını yaşadın? Bu çox mühüm bir məsələdir. Quran buyurur, ثُمَّ لَتُسْأَلُنَّ عَنِ النَّعِيمِ Qiyamətin günündə Allah neymətlər barəsində soruşacaq. İnsanlara ki, Allah neymətlər verib, bir-bir soruşacaq onların barəsində. İmam Sadıq əleyhissalam buyurur, Allahın ən böyük neyməti biz əhl-i beytik. Yəni, Allah neymətlərdən soruşacaq deyəndə nəzərdə bizi tutur. Yəni, biz əhl-i beytdən soruşacaq, ay insan, sənə mən həyatı verdim 50 il, 60 il, 70 il, sən kimin sözü ilə oturdun, durdun həyatda? İnsanın başının üstündə bir ağa lazımdır, insana bir yol göstərən lazımdır, sənin yol göstərənin kim oldu? Bax, bundan Allah soruşacaq qiyamətin günündə. Ona görə də insan diqqətli olmalıdır. Necə insan yemək yiyəndə diqqətli olmalıdır ki, ona zərərli olan bir şey olmasın, İnsan həyatda itaətdə diqqətli olmalıdır ki, bilməlidir ki, mən kimə itaət edirəm, kimin sözünə qulaq asıram. Təlqində var, deyir, elə ki, insana apardılar, qoydular qəbrə, hər bir meyyitə təlqin vermək müstəhəbbidir. Dindarlar bunu yaxşı bilir. Təlqin verir meyyitə. Təlqində belə bir söz var. Deyərlər ki, İza ətəkəl mələkanil müqərrəban, Rəsuleyni min indillah, təbarək və ta'ala, elə ki, iki mələk gəldi Allah tərəfindən, özü də Allahın ən müqərrəm mələkləridir. Və səəlakə, elə ki, meyyitə deyir ya bunu, elə ki, səndən soruşdular, ən Rəbbikə, Rəbbün haqqında, kimdir Rəbbün? Və ən nəbiyyikə, və ən dinikə, da başa düşürsünüz də, və ən kitabikə, və ən qiblətikə, və ən əimmətik. Allahın qiyamətdə, hətta qiyamətdə yox, qəbirdə soruşduğu suallardan biri imamlardır. Necə Allah Peyğəmbərdən soruşacaq ki, Peyğəmbərin kim idi? Necə dinin haqqında soruşacaq, hansı dinə qulluq eləyirdin? Hansı kitaba qulluq eləyirdin? Qiblən harə idi? Onlardan da biri imamətdir. Özü də alimlər, əksər alimlər deyirlər ki, qəbirdə, bir də qiyamətdə iki dəfə sorğu sual var. Qiyamətdə Allah əməllərdən soruşacaq. Neynədün, nə iş gördün? Namaz qıldın, qılmadın, oruç tutdun, tutmadın. Düzdə Allah bilir bunları ki, sən neynəmisən. Amma istəyir səni dilləndirə və sən özün öz əməllərini təsdiqləyəsən, özün özünə şahid olasan. Alimlər buyururlar, bir də sual-cavab qəbirdə olacaq. Hər bir insana bu qismət olacaq. Elə ki, qoydular qəbrə, iki mələk gəlir, nəkir və münkər. Başlayırlar sorğu-sual eləməyə. Qəbirdə sorğu-sual nədəndir? Buyururlar, əməllərdən deyir, əqidədəndir. Əqidədən soruşacaqlar. Görürsünüz, təlqində də var. Nədən soruşur? Rəbbün kimdir? Dinin nədir? Kitabın nədir? Peyğəmbərin kim olub? İmamların kim olub? İmamları da o əqidələrin içərisində deyir. Yəni, qəbirdən, meyyitdən soruşulacaq suallar onun əqidəsinə aiddir, əməllərinə yox. Yəni, orucdan, namazdan, həcdən, xumusdan, zəkatdan qiyamətdə soruşacaq. Hələ bu əqidəsini görək, bu əqidəsi müsəlman olub, xristiyan olub, qibləsi hara olub, dini, kitabı İncil olub, ya məsələn, Quran olub, Tövrat olub, nə olub? Və imamlar. Kimin sözünə qulaq asıb, kimə itaət eləyib?
Allah demək istəyir ki, bəşər mən səni yaratmışam, öz başına buraxmamışam. Mən sənin üçün bir rəhbər təyin eləmişəm, bir ağa təyin eləmişəm. Kimlərdir ilahi olar, buyurur Peyğəmbər və Peyğəmbərdən sonra 12 nəfər canişin, imamlar. Onları mən sənin üçün həyat nümunəsi qərar vermişəm. Onlar sənin həyatında nümunədir. Və sən onları tanımalısan, sözüm burdan başlayır. Və sən onları tanımalısan. Baxın, elə insanlar var ki, həyatda onları tanımamaq olar, eybi yoxdur. Məsələn, birinə deyirlər ki, filan kənddə, filan şəhərdə, filan kəs tanıyırsan, deyir, yox, tanımıram. Filan, məsələn, imkanlı adam tanıyırsan, deyir, yox, tanımıram. Tanımır da, məsələn, bu, borclu deyir ki, tanımağa. Ya məsələn, filan məcidin, axundun tanıyırsan, deyir, yox, tanımıram. Çün vəzifəsi deyir tanımaq. Bu, tanımaya bilər. Tanımır, eybi yox. Tanısa yaxşı olar, lap yaxşı olar. Amma birdən tanımasa eybi yoxdur. Amma elə insanlar var ki, gərək onları tanıyasan. Onları tanımamaq olmaz. İmamlar o insanlardandır. Peyğəmbər əhl-i beyti o insanlardandır ki, həyatda yaşayan hər bir insanın borcudur ki, onları tanısın və onlara itaət eləsin. Mən bu tanımaq sözündən tez-tez istifadə edəcəm. Tanımaq deyəndə həqiqi mənada tanımaqdan söhbət gedir. Yəni, onu tanıyasan bir imam kimi itaətində olasan və ona özvə rəhbər seçib ona itaət eləyəsən. Tanımaq bu mənada. Sən imamları tanımalısan, imamlar o kəsdərdilər ki, belə deyir ki, onları tanımaya da bilərsən. Gərək tanıyasan. Niyə? Niyə mənim borcumdur ki, onları tanıyım? Buyurur bir. Ona görə ki, onlar həyat nümunələridir. Hər bir insanın nümuniyə ehtiyacı var. Elə bir insan ola bilməz ki, nümuniyə ehtiyacsız olsun. Hər bir işdə nümuniyə ehtiyac var. Görsən, müəllim şagirdinə bir tapşırıq verir, tapşırıq verəndə bir nümunə də onu öyrədir ki, qoy nümunəni bilsin, işi nəcür görmək lazımdır, o nümunəni özünə meyyar götürsün. Həyatda da belədir. Hər bir insanın nümuniyə ehtiyacı var, yəni həyatında yaşamaq üçün kiməsə baxmalıdır, kimdənsə örnək götürməlidir. İnsan olan nümuniyə ehtiyacsız ola bu mümkün deyir. İkinci, əhl-i beyt imamlarını tanımaq hər bir insana vacibdir. Ona görə ki, qiyamətdə Allah bunlardan soruşacaq. Namaz qılmaq vacibdir. Niyə? Çünki qiyamətdə soruşacaq. Oruç tutmaq vacibdir, qiyamətdə soruşacaq. Xumus zəkat vermək vacibdir, qiyamətdə malın hesabını soruşacaq. Ona görə imamları da tanımaq vacibdir, çünki qəbirdə ondan soruşulacaq. Necə dinivi tanımalısan, qiblövi tanımalısan, peyğəmbərvi tanımalısan, rəbbivi tanımalısan, imamları da o cümlədən. Çünki qiyamət günündə, qəbr evində daha doğrusu, soruşulacaq məsələlərdən də biri budur. Və üçüncü, niyə görə biz əhl-i beyt imamlarını tanımalıyıq? Ona görə ki, bu mətləbə biraz diqqət eləyək üçün əsas mətləb burdadır. Ona görə ki, əhl-i beyt imamlarını tanımağın bizim ibadətlərimizlə birbaşa rabitəsi var. Birbaşa əlaqəsi var. Bax, namaz qılırıq, şükür Allaha, Allah qismət eləyib. Oruç tuturuq, Quran oxuyuruq, məscidə gəlirik. Allah qismət eləyib, həccə getmişik və gedirik. Allah ziyarətlər nəsib eləsin. Gedirik, əlimizdən gələni eləyirik, İslamın dini ayinlərin yaşamağa çalışırıq. İbadətlərin yaşamağa çalışırıq. Əhl-i beyt imamlarını tanımağın bizim şəxsi etdiyimiz ibadətlərlə birbaşa əlaqəsi var. Birbaşa əlaqəsi var. Necə dəstəmazın namazla əlaqəsi var? Dəstəmazın namazla əlaqəsi nədir? Bir adam dəstəmazsız namaz qılsa, namazı batildir. Dəstəmaz namaza ibadətə giriş üçündür, bir müqəddimədir. İnsanı paçlayır, göndərir Allah huzuruna. Söhbət burada mənəvi paçlıqdan gedir. Mənəvi paçlayır, göndərir Allah huzuruna. Dəstəmazsız bir adam namaz qılsa, 1000 rəkətdə qılsa namaz batildir. Yadımdan çıxıb, almamışam, belə filan öybi yoxdur, da, ged, yadıva düşdü, al, indi gəl, 1000 rəkəti təzədən qəza elə.
Yəni dəstəmazla namazın nə əlaqəsi varsa, ibadətlə də əhl-i-beyt imamlarının tanımağının o cür əlaqəsi var. Ona görə deyirlər, namaz bi vilayəu ibadətist bi vüzu. Be münkiri Əli begu namaz xod qəza kunəd. Həzrəti Əlini tanımadan olan ibadət, dəstəmazsız olan ibadət kimidir. Ay Əlini inkar eləyən, sənə məsləhətim budur. Get dəstəmaz al, Əlinin vilayətin qəbul elə, tanı, ondan sonra namazlarını qəza elə. Bir adam Əlini inkar eləyə, tanımaya, əhəmmiyyət verməyə, gələ ibadət eləyə, hədislər buyurur ki, onun ibadəti puçdur. İndi mən hədisləri oxumuram. Çox müfəssəl hədislər deyilib bu barədə. Amma söz buradadır ki, əhl-i-beyt imamlarını tanımağın insanın etdiyi şəxsi ibadətlərlə birbaşa əlaqəsi var. İstəyirsiniz bundan bir az da mükəmməl bir misal çəkim sizə. Ruhun bədənlə nə əlaqəsi var? Bədənə hörmət qoyulur ruha görə. Bədənə hərəkət gəlir ruha görə. Ruhsuz bədən ölmüş cəsəddir, qiyməti yoxdur. Aparın siz Allah dəfn edin bunu, qoy, qalmasın yerdə. Baxın, ruhun bədənlə əlaqəsi necədirsə, əhl-i-beyt imamlarını tanımaqla da etdiyimiz ibadətlərin əlaqəsi o cürdür. Yəni, onları tanımaq, onlara itaət eləmək, onlara məhəbbət göstərmək, onların xidmətində durmaq insanın ibadətlərinə can verir, insanın ibadətlərinə dəyər gəlir, qiymət gəlir. Ona görə əhl-i-beyt imamlarını tanımaq vacibdir. Çün əhl-i-beyt imamlarını tanımadan olan ibadətlər ruhsuz cəsədə bənziyir. Ruhsuz cəsədə. Yəni, heç bir dəyəri yoxdur. Heç bir inkişaf yoxdur, heç bir hərəkəti yoxdur. Bu əməli edirsən, Allah dərgahına yüksəlməlidir bu əməl. Allah bunu qəbul eləməlidir səndən, yüksəldib səndən qəbul eləməlidirsə. Əhl-i-beyt imamlarını tanımasın, əməl yüksəlib Allah hüzuruna çatmayacaq və nəticədə Allah onu qəbul eləməyəcək. Əlaqə bu cürdür. Sözümü bir az da genişləndirim. Elə bir qeyri-müsəlmanın birinin çəkib gətirmisən İslama. Allah qismət edib, sənin əlünlə bu Allahı tanıyıb. Tanımırdı Allahı, kafir idi, ateist idi. Başa saldın, bildi, dərk elədi ki, Allah var, tanıdı. Nə gözəl. Mən indiyəcən, bilməmişəm, sən demə, Allah var, bu dünyanı idarə eləyən var. O bir nəfər gəldi, girdi alimlərdən bir məclisə, gördü ki, ateistlər oturub, ateistlər axı, Təbiyyətə inanırlar, təbiyyətdən, yəni gözün gördüyü şeylərdən başqa nə varsa görünməyən hamısını inkar eləyirlər, materialistlər. Gəldi, girdi bir məclisə, gördü ki, ateistlər oturub elmi söhbətlər, müzakirələr eləyirlər. Bu da yaxın adamdır, soruşurlar bu alimdən ki, hardan gəlirsən, belə deyirəm, filan yerdən gəlirəm. Amma yolda gələndə qeyri-adi bir şey gördüm. Dedilər, ağa, nə gördün yolda? Deyir, elə dəniz qırağından keçirdim, gördüm bir gəmi dəryanın suyunun üzərində gedir, amma gəmini sürən yoxdur. Gedir, amma sürücü yoxdur. Bunlar deyirlər, əkşi, baş və hava gəlib sənin. Sürücüsüz gəmi hərəkət eləyər. Deyir, əkşi, süzün başınıza məgər hava gəlib, bu boyda kainatı bir idarə eləyən yoxdur. Bir idarə eləyən yoxdur, elə öz başına hərəkət eləyir bu gecə gündüz, ay günəş. Süz dəryanın suyunun üzərində bir gəminin sürücüsüz, idarətsiz hərəkətini qəbul eləmirsinizsə, bəs necə qəbul eləyirsiniz ki, elə bu öz-öz nədir belə? Qəbul elədi ki, Allah var. Nə yaxşı, gözəl. Sonra buna Peyğəmbəri tanıtdırırsan. O deyir ki, əkşi, bura qədər zəhmət çəkdün, Mənə Allahı tanıtdırdın, tanıdım Allahı da, bəsimdir də, indi sən mənə üçün başlayacaqsan saymağa. Yox, Allahı tanıyandan sonra gərək bunun Peyğəmbəri də var axı, Peyğəmbərini də tanıyasan. Ona görə o dinə gəlməyənlərin əsas bəhanəsi budur də. Deyir, dinə gəlmirəm, ona görə ki, dinə gələndən sonra deyəcəksən, filan şeyd elə, filan şeyd elə, elə bəri başdan deyirəm, bilmirəm, qutardı.
Allahı tanıtdırdın, Allahı tanıdı deyirsən, kifayət deyir, sən gərək Peyğəmbəri də tanıyasan. Baş üstə, day, eybi yox. Otur, Peyğəmbər də mənə tanıtdır. Tanıtdırdın, bu Peyğəmbəri də tanıdı. Qutardığı deyir, yox, hələ otur. Sonra deyirəm, Allahın, Peyğəmbərin göstərişləri var. Sən gərək namaz qılasan, oruç tutasan, vay, işə düşdük. Elə əvvəldən mən tanımırdım, işim yaxşı idi. İndi Allahı tanıdım. Allahı tanımaq, Peyğəmbəri tanımaq istəyir. Yəni, Allahı tanıyasan, Peyğəmbəri tanımayasan, olmaz. Onu tanımasan, bunu da tanımalısan. Bunu tanıdın, indi olmaz, gərək itaət eləyəsən. Hə, belə. Yaxşı, eybi yox, öyrət görün mənə nədir? Namazı öyrədirsən buna, orucu öyrədirsən buna. Qutardığı deyir, yox. Bu gücünə tutub saxlamısan bunu. Hər şeyi başa salmasan, Allah yaxşı, Peyğəmbərə yaxşı gəldi, qəbul elədi, ondan sonra ibadətləri qəbul elədi, itaətləri qəbul elədi, indi bundan bir yana deyirsən ki, əhl-i beyt də var. Bu sözü mən niyə görə deyirəm? Çünki çoxu fikirləşir ki, əşi, mən Allahı qəbul eləmişəm, uzağı Peyğəmbəri qəbul eləmişəm, başımı salıb aşağı ibadət eləyirəm, bu əhl-i beyti sən nə tər gətirirsən, mənə təbliğ eləyirsən, təqdim eləyirsən ki, hökmən bunu da tanımalısan. Da mən tanınmışları tanıdım da, əsas tanınmalı olanları tanıdım. Da mənə çox zəhmət vermə, gəlin mən əhl-i beyti də tanıyım. Özü də maşallah, nə az, nə çox, 12 nəfər. Həzrəti Əli, Dalıcan İmam Həsən, Dalıcan İmam Hüseyn, o bir nəfər olub, Allah rəhmət eləsin, ləqəbi Salavat Ağa olub. Buna Salavat Ağa, məclislərdə o qədər Salavat çox zikr elətdirərdi ki, bu. Cəmaat bunun adına Salavat Ağa deyərdi. Deyir, məclislərin birində böyük bir məclis olub, başlayıb Salavat zikr elətdirməyə, onun ruhuna, bunun ruhuna, gəlib Peyğəmbəri, gəlib sonra deyib Peyğəmbər Əhl-i Beytinin ruhlarına Salavat zikr eləyin, cəmaat Salavat zikr eləyib, başlayıb imamları bir-bir saymağa, Həzrət Əlinin ruhuna, İmam Həsənin ruhuna, ta gəlib axıra çatdırıb, sonra da bir nəfər qalxıb deyib ki, ağa, bəs bu Peyğəmbəri dedin, Əhl-i Beytin də dedin, sonra niyə bu 12 imamın adını bir və bir saydın? Biz elə Əhl-i Beyti əvvəldə Salavat zikr elədik də, bu elə işi peşəsi Salavat zikr elətdirmək olub, baxıb deyib Allah və şükür elə 124 min Peyğəmbəri bir-bir saymamışam sənə. Yəni, maşallah, tanınmalılar nə qədər tanımalısan? Allah tanındın, Peyğəmbəri tanıdın, göstərişlərin öyrəndin, indi bismillah, gəl əhl-i beytə. Yox, day mən bundan bir yana qəbul eləmirəm, tanımaq da istəmirəm, amma yox. Buyurur, əhl-i beyti tanımağın vacibliyi ondadır ki, sənin ibadətlərin ruhu o tanımaqdır. Canı o tanımaqdır, o olmalıdır. Niyə olmalıdır? Çünki əlaqə var. İbadətlə əhl-i beyti tanımağın arasında. İslamda bir prinsip var, o da budur ki, zəmanə xəlifəsini, müsəlmanların xəlifəsini tanımayıb, ona qarşı çıxanın ibadəti qəbul deyil. Bir adam müsəlmanların xəlifəsini tanımaya, üstəgəl ona qarşı çıxa, ibadəti qəbul deyir, namazı qəbul deyir. Belə bir prinsip var. Hətta bu prinsipdən Kərbəlada da istifadə elədilər. İmam Hüseyin ağa dayanıb namaz qılırdı. Gəldilər İmam Hüseyin ağaya, dedilər ki, Ya Əba Əbdillah, sənin qıldığın namaz düz deyil. Soruşdular ki, niyə bu kişinin namazı düz deyil? Dedi, çün sən müsəlmanların xəlifəsini tanımırsan, ona qarşı çıxırsan. Görün, İslamda bir prinsip var. O prinsipi o dövrün cahil insanları belə qəbul eləyirdilər ki, xəlifəni tanımağın insan ibadəti ilə əlaqəsi var. Yəni, gör, nə qədər şöhrət tapmış bir məsələdir bu mövzu. Ta İslamın elə ilk əvvəllərindən. Müsəlmanların xəlifəsini tanımayan adam namaz qılsa namazı qəbul deyir. Amma burada bir sual var. Cəmaat burada çaşır. Hansı xəlifə? İki cür xəlifə var. Bir Allahın seçdiyi xəlifə, bir də bizim səs verib yığışıb seçdiyimiz xəlifə. Burada hansı xəlifədən söhbət gedir? O xəlifə ki, onu biz yığırışıb seçmişik. Mən ona səs vermişəm, onu özümə xəlifə eləmişəm. Onu birdən mən tanımasam, ibadətim qəbul döyür. Buyurur, söhbət bu xəlifədən getmir. Allahın seçdiyi xəlifədən gedir. O xəlifəni ki, Allah seçib, Allah təyin eləyib Peyğəmbərdən sonra ki, bu şəxsə itaət eləməlisiniz, bu şəxsi tanımalısınız. Əgər tanımasınız, ibadət eləsiniz, ibadətləriniz qəbul döyür. Çünki bunu mən seçmişəm.
Və məsələ də rahat başa düşülür. Ona görə rahat başa düşülür ki, Əhl-i Beyt imamlarını ki, Allah seçib başda Həzrət Əli olmaqla Qədrxum çölündə 120 min hacının içərisində ağanın əlindən tutdu, buyurdu, mən kimin mövlasıyam, Əli onun mövlasıdır, ondan sonra bir-bir imamların adını saydı, ta gəldi çıxdı İmam Zamanağıya qədər, buyurdu ki, onun iki qeyb dövrü olar, biri kiçik, biri böyük qeyb dövrü, başladı Peyğəmbər imamlardan nə qədər yerlərdə danışıb, Həzrət Peyğəmbər özü ya. Atları ilə bir-bir gətirib Peyğəmbərimiz ki, məndən sonra xəlifələrin sayı Bəni İsrailin, O çeşmələrinin sayı qədərdir. Quran buyurur, Bəni İsrailin çeşmələri 12 çeşmə idi, 12 bulaq idi. Fadrib bi'asa kel hacer fembecest minhu thnata aşrata ayna. Ya Musa vur əsavı daşa, daşdan 12 bulaq açıldı. Peyğəmbər buyurur, mənim xəlifələrimin, canişinlərimin sayı o çeşmələrin sayı qədərdir. Həvarilərin sayı qədərdir. Həvarilərin sayı 12 nəfərdir. Əl-xulafa-u min bədi ifna əşər, məndən sonra canişinlərim 12 nəfərdir. Peyğəmbər bu 12 rəqəmini dəfə-dəfə deyib, təkrar edib, özü də ad-baatda zikr edib. Sən indi bunu tanımırsansa, bu tanımamaq Allahı tanımamağa bərabərdir. Baxın, məsələn, Salman Farsi. Salman Farsini bir adam tanımır. Tanımağa da borclu deyir. Peyğəmbər sahabəsi olub, yaxşı mömin olub, Allah rəhmət eləsin, Peyğəmbər onun barəsində yaxşı sözlər deyib, mən indi tanımamışam, deyib, tanımamış, ölənə qədər də tanımamışam. Birinci qiyamətdə qəbr evində məndən Salmandan soruşmayacaqlar bir. İkinci də ki, Salmanı tanımamaq, sual verirəm sizə, Allahı tanımamağa bərabərdir? Yox. Əbu Zəri bir adam tanımır, o demək idi ki, Allahı tanımır. Tanımamaq var ki, Allah tanımamağa bərabərdir. Sözə diqqət elə. Tanımamaq da var ki, Allah tanımamağa bərabər döyür. Salmanı, Əbu Zəri tanımamaq, Allah tanımamağa bərabər döyür. Amma Həzrət Əlini tanımamaq, Allah tanımamağa bərabərdir. Niyə? Çün Salmanı nümunə kimi Allah seçməyib, amma Həzrət Əlini nümunə kimi Allah seçib. Nümunə istəyirsən, iki nümunəsini gətirirəm. Biri iblis, Əli əleyhissalam buyurur, 6000 il ibadət eləmişdi. Amma Həzrət Adəmi tanımadı. İblis baş ay qabağında. Yo. Və kana minəl kafirin. Quran buyurur, iblis oldu kafirlərdən. Nədən? Allah tanımırdı, ya Peyğəmbər tanımırdı, ya ahirəti bilmirdi, hamısını bilirdi. Amma Adəmi tanımadı. Deməli, tanımamaq var ki, Allah tanımamağa qayıdır. Yəni, bir adam, bizim şəriətimizdə də var, bir adam namazı qılmır, o kafir döyür. Qılmır da, inşallah qılar. Amma bir adam namazı qılmır heç, inkar eləyir namazı, deyir, boş şeydir. İnkar eləyir, belə bir şey yoxdur, bax fikir ver. Namaz kimin əmridir? Allahın əmri, bir adam namazı inkar eləyirsə, onun bu inkarı, bu qəbul etməməsi Allahı qəbul etməməyə bərabərdir. Ona görə şəriətin maddəsində yazılır, namazı inkar eləyən kafirdir. Qılmayan yox ha, inkar eləyən kafirdir. Niyə? Çünki bu inkar, bu qəbul etməmək Allahı qəbul etməməyə bərabərdir. Bir hədis var buyurur, mən matə və ləm yəğrif imamə zəmanihi matə məytətən cahiliyyə. Bir adam ölsə, Dövrünün imamını tanımadan cahiliyyət dövründəki ölənlər kimi dünyadan gedər. Cahiliyyət dövründə dünyadan gedənlər küfr alında gedib. Müsəlman kimi getməyiblər, kafir kimi gediblər. Buyurur, hər kəs zəmanə imamını tanımadan ölsə, hansıdır o imam? O şəxs ki, onu Allah seçib. Bu biri rəhbərləri biz seçmişik. Sən ona qarşı çıxdın, eybi yox, dünən səs vermirsən, seçmirsən, bugün qəbul eləmirsən. Necə dünən ona səs verəndə səs vermək sənin hüququn idi, bugün də sənin bu haqqındır. Qəbul eləmirsən, tanımırsan, tanıma, eybi yoxdur. Kişi, mən sənə səs verməmişəm, səni mən seçməmişəm, seçmək hüququm döyürdü, indi də seçmişəm, indi qəbul eləmirəm. Qəbul etməmək insanın şəxsi haqqıdır, fikir ver.
Qəbul etməmək insanın şəxsi haqqıdır. Amma Allahın seçdiyini qəbul etməmək şəxsi haqq deyil. Qəbul etməlisən. Qəbul etməlisən. İmam Hüseyn əleyhissalamın bir gözəl xütbəsi var. Allah tanıma barəsində ağa danışır, bir nəfər qalxır ayağa, deyir, yəbnə Rəsulillah. Siz bayaqdan deyirsiniz ki, Allah tanımaq, Allah tanımaq necə olur? Sən mənə deyirsən ki, Allahı tanı, yəni mən neyniyim? Məxsusən də məsələ çətinləşir bilirsiniz arda. Mən bunu görmürəm, bir sözün eşitmirəm, bir əlim çatmır, düzdür, bir səsin eşitmirəm. Sən mənə deyirsən ki, Allahı tanı, necə? Çox gözəl sual verir. İmam Hüseyn əleyhissalam cavaba bax verir. Buyurur, mərifəti, mərifətullah. Məni tanı, Allahı tanıyacaqsan. Bil ki, mən Allahın itaəti vacib olan başvun üstündə rəhbərəm, sən Allahı tanımış sayılacaqsan. Mənası nədir bunun? Yəni, əgər məni tanımasan, Allahı tanımayacaqsan. Ona görə əhl-i beyt imamlarını tanımaq, Allahı tanımağa bərabərdir. Onları tanımamaq isə Allahı tanımamağa bərabərdir. Niyə? Çünki onlar Allahın seçdiyi insanlardır. İmam kimi, rəhbər kimi seçdiyi insanlardır. Bir adam Allahı tanıyır, amma Peyğəmbəri tanımır. Onun tanımamağı Allah tanımamağa bərabərdir. Niyə? Çünki Peyğəmbəri Allah seçib. Necə Peyğəmbəri Allah seçib tanımalısan, əhl-i beyti də Allah seçib tanımalısan. Adam fikirləşir ki, əhl-i beyti mən tanımaq ixtiyarımdır da, tanısan lap yaxşı olar. Birdən tanımasan da eybi yox buyurur. Xeyr, ixtiyarı deyir. Borucdusan tanımağa. Salmanı, Əbu Zəri tanımaya bilərsən, borucdu döyürsən, amma Həzrət Əlin mütləq tanımalısan. Əgər əhl-i beyt imamları ki, Allah seçib, Allahın seçdiyin tanımasın, Allah da sənin ibadətlərini tanımaz. Çünki Allah buyurar, sən mən seçdiyimi tanımırsansa, mən də sənin elədiyini tanımıram. İblisə demədi, sən mənim seçdiyim, təyin etdiyim adama səcdə eləməkdən boyun qaçırdırsan, onda mən də sənə tanımıram. Çıx get. Lazım deyir sənə. Orada iblis bir söz dedi. Dedi, ilahi pərvərdikara, məni üzürcü bil, bu adəmə səcdə eləməyim. Çünki tutmuram, bundan. Mən otdan yaranmışam, bu torpaqdan. Elə səcdə eləməli olsam, öz zatımı eləyərəm də, gedərəm ocağın qabağında səcdə eləyərəm. Otdan yaranan torpağın qabağında düşsün səcdiyə, olmur. Amma sən özün bilirsən ki, mən Allah səni tanıyanam, sənə ibadət eləyənəm. İcazə ver, üzürcü bil, mən bu Adəmə səcd eləməyim. Ondan sonra sənə elə bir ibadət eləyəcəm ki, misli görünməyib. Elə bir ibadət eləyəcəm sənə. Allah görür, nə buyurur cavabında? Çox gözəl məntiqli söz buyurur. Buyurur iblis, İnni uridu ən utaq. Min haythu urid, la min haythu turid. İstəyirəm mənə ibadət olunsun, itaət olunsun, mən istəyən kimi, sən istəyən kimi yox. Oğlar sən istəyən kimi. Amma mən bu cür istəyirəm. Mən istəyirəm əvvəl Adəmi gör, ondan sonra gəl. Adəm müqəddimədir. Həzrəti Adəm girişdir. Həzrəti Adəm ruhdir. Tanımaq sənin ibadətlər və can verəcək. İndi gəl nə qədər eləyirsən, elə. Elə çox misilli görünməyən ibadət eləmə. Azacıq ibadət eləsin, mən qəbul eləyəcəm. Çünki əsas nöqtəni sən qəbul eləmirsən. Mən seçdiyimi, təyin etdiyimi qəbul eləm. Burada bir söz var, çox bətər sözdür. Diqqət elə buna. Xanım Zəhra səlamullahi əleyha, Həzrəti Peyğəmbərdən 75 gün ya 95 gün sonra vəfat elədi. Həzrəti Zəhra özü buyurur, mənə gələn müsibətlər gündüzə gəlsəydi, dönüb gecə olardı. Axıra qədər də Həzrəti Zəhra, Həzrəti Əlinin haqqını qəsb eləyənlərlə barışmadı. Elədir. Gəldilər, Həzrəti Zəhra xəstə idi. İstəyirdilər, Həzrəti Zəhra burada dərsə baxım verir, o dərsi istəyirəm sizə deyəm. Gəlirlər Həzrəti Zəhranın evinə, xəstədir, Peyğəmbər balasıdır, görüşmək istəyirlər, xanım Zəhra istəmir. Ya Zəhra əleyhissalam deyir, görüşüvə gəliblər, bilirsiniz nə deyir? Deyir, ya əmir əl-möminin, ev sənindir, istəyirsən burax, istəyirsən buraxma. Yəni, nə deməkdir? Boş ver geçsin. Çıxır əleyhissalam deyir, xanım Zəhra istəmir görüşmək. Çıxırlar, gedirlər. Ta ölənə qədər onların üzlərini görmək istəmədi. O, Həzrəti Əlinin
vilayət və imamət məqamını qəsb eləyənlərin üzün görmək istəmədi. Barışmadı, getdi qəbir evinə qədər. Nəinki barışmadı, hətta dedi, məni gecə dəfn eləyin, ta gündüz cənazəmdə iştirak eləməsinlər. Gecə də dəfn oldu. Amma burada bir sual çıxır. Qəşəng sual çıxır. Bəs ağa sən demirsən ki, sənə bir adam pisliyə eləsə, sənin bir adam haqquva zülm eləsə, İslam demir keç, xanım Zəhra niyə keçmədi? Xanım Zəhra niyə barışmadı? Əgər bir adam deyirsə ki, birinin haqqına zülm eləmsən, deyinə, güzəşd elə, əff elə, fədakar ol. Bəs niyə xanım Zəhra fədakarlıq eləmədi? O gəlinlik paltarını Allah yolunda verən Zəhra niyə bu günləri bunlar üçün keçmir? Niyə Həzrət Əlinin haqqını qəsb eləyənlər üçün keçmir, barışmır bunlarla? Keçmədi Həzrəti Zəhra onlar üçün. Bilirsiniz niyə? Ona görə ki, onlar Həzrəti Zəhranın şəxsi malına qəsb eləməmişdilər, zülm eləməmişdilər. Həzrəti Zəhranın imamətinə zülm eləmişdilər. Onların zülmü Həzrəti Zəhranın şəxsi zülm deyirdi ki, onlar Həzrəti Zəhranın şəxsi malın qəsb eləməmişdilər ki, Həzrəti Zəhrada keçsin bunlar üçün. Onlar imamət məqamın qəsb eləmişdilər, ona görə də keçmədi. Həzrəti Zəhra fikirləşir ki, əgər birdən bunlar üçün keçsəm, Allah mənə deyər ki, Zəhra, neynirsən? Sənin malını qəsb eləyiblər və yəni keçirsən? Onlar mənim malımı qəsb eləyiblər, sənin keçməyə haqqın yoxdur. Həzrəti Zəhra niyə onlar üçün keçmədi? Ona görə ki, onlar Həzrəti Zəhranın şəxsi malın qəsb eləməmişdilər. İslam deyir, bəli, fədakar ol, keç, hər kəs ki, sənin şəxsüvə zülm eləsə. Amma hər kəs ki, sənin Allahın haqqına zülm eləsə, o Allahın haqqıdır. Allah bilər, özü bilər. Mən keçə bilmərəm. Ya Zəhra, sənin malını qəsb eləməyiblər ki. İmamət məqamı sənin məqamın deyir ki, haçan sənin məqamını qəsb eləyərdilər, onda özüm bilərdin. Həzrəti Zəhra başa düşürdü ki, imamlıq məqamını mənim şəxsi təyin etdiyim bir məqam deyir. O, Allaha aid olan bir məqamda Allah onu təyin eləyib. Və bunlar da onun haqqına zülm eləyiblər, mənim haqqıma yox. Ona görə də mən bunlarla barışmaram. Ona görə də insan gərək Allahın seçdiyi neyniyə? Tanıya. Allahın seçdiyin tanımasa, ibadətlər də heç nə. Nümunələrin də dedik, hədislərin də dedik. Amma ikinci mətləb. Bu qədər ki, itaət məsələsi, əhl-i beyt imamlarını tanıyıb, itaət eləmək məsələsi bu qədər əhəmiyyətlidir ki, Həzrəti Peyğəmbər ilk peyğəmbərliyin elan eləyəndə bu məsələnin nübüvvətindən ayırmadı. İmamət məsələsinin əhəmiyyətinə baxın. Ayə gəldi Həzrəti Peyğəmbərə, 3 il bilirsiniz, Peyğəmbər gizli təbliğat apardı. 3 ildən sonra Allah ayə göndərdi və əndir əşirətə kəl əqrəbin, ya Peyğəmbər, get yaxınları, yığ, onları qorxud. Həzrəti Peyğəmbər gəldi, Əli əleyhissalamı çağırdı, dedi, ya Əli, get bütün əmləri, dayları, yaxın qohum əqrəbaları yığ. Bir məclis, ziyafət məclisi düzətdi, gətdi Həzrəti Peyğəmbər süfrə açdı onlara. Durdu, istədi, çıxış eləsin, Əbu Ləhəb bir söz attı, əmsi idi. Bir söz attı, qarışdırdı məclisi, alınmadı. Peyğəmbər sözünü deyə bilmədi. Allahın ayəsini icra eləyə bilmədi. Bir neçə gündən sonra Həzrət Əli əleyhissalamı buyurdu ki, ya Əli, sən gəl bir də məclis təşkil elə və qohum əqrəbaları yığ, mən Allahın sözünü artıq elan eləməliyəm. İndiyə qədər gizdin aparırdım təbliğatı, indi bu gün mən peyğəmbərliyimi elan eləməliyəm. Həzrət Əli əleyhissalam yığdı, məclis düzəltdi, amma bu ikinci məclis baş tutdu. Həzrət Peyğəmbər o məclisdə başladı Allaha həmd səna eləməyə. Həmd sənadan sonra başladı bu sözləri deməyə. Dedi, cəmat, məni Allah sizə sarı göndərib. Bilin ki, bu həyatdan sonra bir ahirət həyatı var. O həyatda burada yaşayanların bir dəstəsi cənnətə, bir dəstəsi cəhənnəmə gedər. Cəmat, bilin ki, mən sizə elə bir yaxşı şey gətirmişəm ki, indiyə qədər heç kəs belə bir qiymətli hədiyyə sizə gətirməyib. Sonra bu sözləri deyəndən sonra Peyğəmbərimiz iki məsələni açdı orada. Birinci sual verdi. Buyurdu ki, fəəyyukum yuvazirunī alə hazəl əmr.
Kim mənə bu işdə köməkçilik eləyər, vəzirlik eləyər? Ələ ən yəkunə əxi və vəsiyyi və xəlifəti fikum, hansı ki, həmin o adam sonra mənim qardaşım olsun, vəsim olsun və mənim sizin içərinizdəki canişinim olsun, mənim yerimdə oturan olsun. Kim bunu eləyər? Məclis susub. Həzrət Əli Aleyhisselamın 12-13 yaşı var. Qalxdı, ya Resulallah, mən təsdiqləyirəm, Allahı da təsdiqləyirəm, sənin peyğəmbərliyi də təsdiqləyirəm. Bir neçə dəfə Həzrət Peyğəmbər bunu dedi və Əli Aleyhisselamdan başqa o məclisdə qalxan olmadı. Elə ki, Həzrət Əli gördü ki, da bu məclisdən Həzrət Əlidən başqa qalxan yoxdur, Həzrət Peyğəmbər ikinci mətləb bunu dedi. Baxın, öz peyğəmbərliyin elan eləmək üçün bu məclisi qurba peyğəmbər. Amma öz peyğəmbərliyin elan etməklə yanaşı, görün nəyidə insanlara çatdırır. Deyir cəmat, innə həza əxi. Bu insan ki görürsüz, bu mənim qardaşımdır. O vasiyyi mənim vəsimdir. Vəsi bilirsiniz kimə deyirlər? O adama deyirlər ki, bir adam dünyadan gedir, hər nəy var vəsiyyət eləyir, gedir. O olur bu ölənin vəsisi. Və xəlifəti fikum, sizin aranızda mənim xəlifəmdir. Ardıcan buyurur, vəsmə'u ləhu və əti'uhu. Qulaq asın ona, ona itaət eləyin. Bu iki mətləbi. Əvvəl sual verdi, Həzrət Əli qalxdı, iman İmanını izhar elədi, ondan sonra Həzrət Əliyini tanıtdırdı. Baxın, imamət və vilayət məsələsinin əhəmiyyətinə baxın. Allah Taala Peyğəmbər vasitəsilə Peyğəmbərin nübüvvətini cəmaata elan eləyir, amma imaməti ilk mərhələdə nübüvvətdən ayırmır. Yəni, Peyğəmbər nübüvvətlə yanaşı imaməti də çatdırır, amma tarixçilər. Burada bəzən tarixçilərin adətidir, bir şeyi yazarlar, bir şeyi yazmazlar. Bura qədər tarixçilər yazır, bəzi tarixçilər bu iki mətləbi gizlədir. Hansı mətləbi? Həzrət Əliyinin orada qalxıb o sözü deməsi və Peyğəmbərin də deməsi ki, bu mənim qardaşımdır, vəsimdir və sizin içərinizdəki canişinimdir. Bunu çoxları gizlədir. Buradan gələndən sonra belə yazırlar, kəza və kəza. Belə işlər oldu. Bu mətləbi gizlədirlər. Amma bu mətləbi heç tarixi Təbəri də gizlətməyib. Hansı mətləbi? O iki məclis qutardı, diqqət elə, cəmaat çıxanda gəldilər Əbu Talibin yanına, Həzrət Əliyinin atasının yanına. Dedilər, Əba Talib, gözün aydın, bundan sonra oğluva itaət eləyəcəksən. Yəni, nə deməkdir? O gizlətdiklərin mətləbi tarixçilər burada çıxartır üzə. Yəni, orada Peyğəmbər bu sözü deyib də, bunlar indi qapıdan çıxanda deyirlər, Əbu Talib, gözün aydın, bundan sonra oğluba itaət eləməli olacaqsan. İstehzana, məsxərə ilə. Baxın, imamət canişinliyi məsələsi. Yəni, Allah soruşacaq, bunlar həyat nümunələridir. Bunları tanımağın insan ibadəti ilə birbaşa əlaqəsi var, ibadətin ruhu sayılır. Bunları tanımamaq Allahı tanımamağa bərabərdir. Çün bunlar Allahın seçdiyi insanlardır. Allahın seçdiyini tanımayanın ibadətini də Allah tanımaz. Bu sözləri niyə görə deyirəm? Çün bu gecə vilayətdən itaət gecəsidir. Yəni, İmam Hüseyn əleyhissalam həmin o canişin, həmin o Allahın təyin etdiyi Peyğəmbər xəlifəsi indi Kərbəlada qalıb 72 nəfərlə bu gecə. Eşqin gecəsi Kərbələdə səhər oldu. Həqq aşiqinin aşiqi min min nəfər oldu. Bu gecəni elə bir eşqlə keçirdilər o səhabələr. Elə bir eşqlə keçirdilər. Yazırlar tarixlərdə ki, hətta onlardan bəziləri bəzisi ilə zarafat eləyirdilər. Həbib ibn Məzahir görürlər ki, zarafat eləyir. Həbib, nə zarafat eləyirsən? Sabah şəhid olacaq, deyir, sevinməli gecədir, çünki sabah bu vaxt Peyğəmbər yanında olacaq cənnətdə. İndi harda, sabah bu vaxt harda olacaq, bilmirsiniz harda olacaq. Onlar üçün sevincli gecədir ya, onlar üçün, biz üçün yox. Çünki onlar çatdılar məqsədə. Necə itaət eləyirlər? İtaətlərinin o ən belə, ən uca zirvəsi bilirsiniz harada görsənir. Bu gecə ağa yığdı,
həmin o köməkçiləri, Bəni Haşim cavanlarını hamısını yığdı olaraq xütbə oxudu. Xütbə oxuyandan sonra bir söz dedi. Dedi, çıxın, gedin. Çıxın, gedin. Bax, insanın Allaha eşqinə bax. Allah höccəti istəyir meydanda tək qala. Bilir ha, 30 min adam tökülüşüb Kərbəlaya. Amma deyir, çıxın, gedin. Mən istəyirəm bunlarla tək qala. Hamısı susub ağaya qulaq asırlar. Heç kəs səsini çıxartmır. Deyir, ağa üzün tutdu Abdullah ibn-i Müslimə. Dedi, Abdullah, atom Müslim şəhid olmağı sənə bəsdir. Sənin atom şəhid olub. Sən çıx ged. Deyir, Hüseyn, mən səndən necə ayrıla bilərəm? Atam şəhid olub, öz üçün şəhid olub. Məni icazə ver, o səadətdən mən məhrum olmayım. Üzün tutur Əli Əkbərə. Baxır, 14 gecəli ay kimi Peyğəmbərə bənziyən bir cavan. Deyir ki, oğlum Əli, sən də çıx get. Ağa, heç nə demir. Üzün tutur başqalarına, deyir, çıxın gedin. Gör, dillənən yoxdur, yerdən duran yoxdur. Cəmaat hamısı imam bunlara üzün tutub deyəndə ki, çıxın, gedin. Cəmaat hamısı dönür Həzrət Əbəlfəzə baxır. Əbəlfəz, ağanın cavabını sən verərsən. Ağanın cavabını sən verərsən. Həzrət Əbəlfəz ağa o sakitçiliyi qırır, bir söz deyir. Deyir, Hüseyn, Allah eləməsin biz sənsiz olaq bu aləmdə. Hüseyn, aləmdə sənsiz olmaq çox çətindir bizə. Necə itaət elədilər, necə tabi oldular öz mövlalarına, necə itaət elədilər, bağlandılar öz ağalarına, zamanənin imamına, Peyğəmbər xəlifəsinə. Elə ki, aşura günü oldu, hərə gəlir ağadan izn alır gedir döyüşə. Deyir, gördülər Həzrət Əbəlfəz ağa da gəlir. Çünki deyirlər, bu gecə ağanın gecəsidir. Çünki ağadan itaət eləyən insanlardan da biri Həzrət Əbəlfəzdir. Ona görə ki, bu gecə Həzrət Əbəlfəzə əmənnamə gəlmişdi. Ki, biz sənə aman veririk, Hüseyni tərk elə. Səndən işimiz olmayacaq. Həzrət buyurdu, lə'nəkəllah və əmanək. Allah sənə də lənət eləsin, şümr. Sənin əman namı və də lənət eləsin. Hüseyni tərk eləmədi bu gecə. Səhərə oldu, hərə gəlir, izn alır, istəyir meydana girsin. Əbəlfəz ağa gəlib izn alanda, dedi, qardaş, get balalarım susuzdur, balalarıma su gətir. Həzrətə Əbəlfəz ağa mindi, səvar oldu atına, getdi. Bəlkə də mən deyərdim, balalar sevinirlər ki, indi əmimiz bizə su gətirəcək. Səs düşdü xeymələr içərisində, Əbəlfəz gedib su dalayacağım. Hamı fərəhlənir, xoşhal olur, amma xanım Zeynəb deyir, bir də onda baxdım, gördüm, Hüseynin rəngi saraldı. Hüseynin beli sındı. Dedim, qardaş, Hüseyn, niyə rəngin saraldı? Deyir, bacı, Əbəlfəzlimin səsini eşitdim, məni çağırır. Əbəlfəzli saldılar atdan, bacı. Deyir, İmam Hüseyn əleyhissalam gəlib Həzrətə Əbəlfəz ağaya çatanda, artıq görür Həzrətə Əbəlfəz ağanın iki qolun ayırıblar bədəndən. Doldurduğu sutuluqlarının suyu dağılıb yerə. Sağ qolu bir tərəfdə, sol qolu bir tərəfdə. Allah İmam Hüseyn əleyhissalam çatır, görün neynir? Götürür Həzrət Əbəlfəz ağanın qollarını, öpür, qoyur gözünün üstünə. Başın alır dizinin üstünə, əllərin açır, basır bağrına Həzrət Əbəlfəz ağanın bədənini. Onda görür Əbəlfəz ağa ağlayır. Qardaş Əbəlfəz, niyə ağlayırsan? Deyir, Hüseyn, məni bağışda qollarım yoxdur səni qucaqlamağa.
Bir qardaş, sən heç vaxtı mənə qardaş deməmişdin. Həmişə deyərdin ki, mənim ağam, mənim seyyidim, mənim mövlam. Nə oldu sən atdan yıxılanda qardaş Hüseyn dadıma çat yazırlar ki, həmin anda Əbəlfəz ağa xanım Zəhranı görür. Görür atdan düşəndə xanım Zəhra əllərini açır, deyir, ya vələdi Əbbas, gəl oğlum Əbbas. Onda Həzrət Əbəlfəz ağa İmam Hüseyni qardaş deyib səs deyir. İstəyir nəşin götürə gələ çadırların yanına, Əbəlfəz ağa deyir, qardaş, məni bağışda çadırların yanına aparma məni. Soruşur ki, qardaş Əbəlfəz niyə deyir, ona görə ki, mən sənin balalarıma su söz vermişdim, amma çatdıra bilmədim.